Kanalımızın dəyərli izləyiciləri, bu gün mənim sizə daxili tək şəxsiyyət vəsiqəsindən kredit. Hazır gir yaşa. 3 maşınlıq həyətlə 3 otaq ilkin ödənişə bax, bal. 30 min ilkin ödəniş, aylıq 600 manat. Gördüyünüz kimi asfalt küçə, üçü satılıb, bir dənəsi qalıb. Zəhmət olmasa təqdim edək. Həyətə bax, bax, bir dənə həyətə bax. 3 maşın rahatçılıqla daxil ola bilir. 1.4 sotda. Gördüyünüz kimi geniş, böyük həyəti var. Yerdə kürsülüdür. Gəl zəhmət olmasa evi təqdim edək. Burada girən kimi bizi belə bir xırda koridor qarşılayır. Burada sol əldə bizim bir dənə geniş mətbəx gördüyünüz kimi qaz xəttinə qədər çəkilib. Kombi xəttləri çəkilib. Burada isə bizim sanuzel qovşağı. Təbii ki, alana Fərhad müəllim tərəfindən hədiyyə. Bura isə bizim bir dənə geniş zalımız və aynasının qarşısı açıqdır gördüyünüz kimi. Burada bir yataq otağımız. Gördüyünüz kimi geniş, böyük bir yataq otağı. Burada isə ikinci bir yataq otağı. Gəlin sizə ev haqqında məlumat verim. Evimiz üç otaqlıdır. 1.4 sotdadır. 3 maşınlıq həyət. İlkin ödəniş 30 min manat verirsən, ümumi dəyəri 60 min manatdır. Ayda 600 manat ödəməklə bu evə sahib ola bilirsən. Sağ olun, var olun.